Kəlbəcərdə hər fəslin öz gözəlliyi, öz sehri var. Qış günlərində əzəmətli dağları, qarlı meşələri ilə göz işlədikcə uzanan təbiətin bu bəmbəyaz möcüzəsi heyranlıq yaradır. Kəlbəcər bu fəsildə təbiətin nadir incisinə bənziyir. Gözəl olduğu qədər çətin relyefli, əsasən dağlıq ərazilərdən ibarət olduğundan burada qış həm də çox sərt keçməsi ilə bilinir. Çoğun və külək nəticəsində təmizlənmiş yollar qısa müddətdə yenidən qarla örtülür. Bu səbəbdən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi rayon ərazisində çətin iqlim şəraitinə baxmayaraq dayanmadan və usanmadan xidmətini davam etdirir. Ömər aşırımından keçən Respublika əhəmiyyətli Gəncə Kəlbəcər İstisu və Kəlbəcər Laçın avtomobil yollarında, həmçinin yerli əhəmiyyətli digər yollarda hərəkətin təhlükəsizliyi və fasiləsizliyini təmin etmək üçün yolların qardan və buzdan təmizlənməsi istiqamətində bir an belə fasilə olmadan işlər aparılır. Vəkilimiz tərəfindən təyin olunmuşuq. Kəlbəcər yol idarəsinə köməkliyi üçün yollarımızın qardan təmizlənməsinə, qorunub saxlanılmasına. Əlimizdən gələni çalışırıq, əsirgəməyək var gücümüzlə bacardığımızı eləyirik. Rəhbərliyimiz tərəfindən işçilərimizin istilik sistemləri, onların qalacaqları, qida ilə təminatı çox yüksək səviyyədə təmin edilmişdir. Bu günləri mən çox böyük fəxirlə deyə bilərəm ki, özüm də bir kəlbəcərlik kimi Allah Taala bizə qismət elədi. Cənab Prezidentimizin Allah canını sağ eləsin ki, bu yerləri görmək, burada xidmət eləmək bizə qismət oldu. Çox böyük həvəslə də işlərimizi görə bilirik. Yüzlərlə kilometr uzunluğa malik yolların qardan və buzdan təmizlənməsi işlərini tənzimləmək məqsədi ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Kəlbəcər rayonunda qərargah və 21 istiqamətdə dayaq məntəqələri yaradılıb. Qərargahımızın fəaliyyəti təminat yollarının açıq saxlanılması, onların təminatla təmin olunması, avadanlıqlarla, istər ərzaqla təmin olunmasını yerinə yetirilir. Bu yolların mütəmadi olaraq açıq saxlanır, qardan kürünür, təmizlənir. Hava şəraitindən asılı olmayaraq nə lazımsa hamısı vaxt-vaxtında yerinə yetirilir, çatdırılır. İl 25 noyabrdan etibarən burada operativ qərargahımız yaradılır. Yəni bu qərargahda xidmət edirik. Yolda heç bir problem yaranmasına imkan vermirik. Çox həvəslə, sevinclə işləyirik burada.
Qərərgah və dayaq məntəqələri sərt iqlimə uyğun lazımi avadanlıqlarla təchiz edilib, ərzaq, yanacaq sürtkü, duzqum ehtiyatları ilə təmin edilib. Bundan başqa, maşın mexanizm və texnikaların fasiləsiz xidmətini, işçilərin isinməsi və istirahətini təşkil etmək üçün xüsusi xidməti sahələr və yaşayış düşərgələri də yaradılıb. Yetəri qədər yemək və içməli su ehtiyatı görülüb, işçilərə isti geyimlər verilib. Bərabər olaraq, bütün işçilərin ezamiyyat xərcləri də Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin diqqət mərkəzindədir. Texnikalarımız işləyir, operatorlarımız işləyir. Özümüz 3 aydır buradayıq. Canla başla çalışırıq. Rəhbərin göstərişinə çalışdığımız qədər canımızla başımızla əməl eləyirik. Və həftədə bir dəfə təminat dalınca gedirəm. Produkt dalınca buradakı işçilərimiz üçün təminat hər şey təşkil olunur. Deyə bax elə bu İsti Su qəsəbəsindən Krotun zon olub. Burada böyümüşəm. 13 yaşında buradan çıxmışam və dövlətimizin, ordumuzun sayəsində vətənimizə qayıtmışıq. Bu dəqiqə təminat gətirməkdən gəlmişəm. Hal-hazırda maşındadır. Bəlkə boşaldıq. Boşaldıq. Gördüyünüz kimi yataq dəstlərimiz, istilik sistemimiz generatorla 24 saat davamlı işığımız var, istiliyimiz var, yataq dəstimiz var. Təminatımız da gördüyünüz kimi hamısı buradadır. Ucqar yerdir, dağ yeridir. Nə olsa min bərəkət, yenə deyirəm canımızla, başımızla qulluqdayıq. Qarın kürünməsi, yolların qar uçqunundan təmizlənməsi işlərinin aparılması üçün əraziyə 100-ə yaxın maşın mexanizm və texnika təhkim olunub. Xidməti qrup yaradılıb. Xidməti qrupun tərkibində çalışan çilingər ustaları mexaniklər tərəfindən təmirə ehtiyacı olan maşın mexanizmlərə texniki servis işləri yerindəcə aparılır. Rezin təkərli mexanizmlər zəncirlərlə təmin edilir. Nəyə qarab olur? Turbo kompresiyonu xarab olur. Yəqin özü düzəldərsiniz. Bəli, bəli. Çalışır, düzəldək. Yorulmayan, sağ olun. Sağ ol, çox sağ ol. Kəlbəcər rayonu ərazisində yerləşən və rayona gələn bütün yollar Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin fasiləsiz nəzarəti altında saxlanılır. Lazım olduqca yolların qardan təmizlənməsi istiqamətində müvafiq tədbirlər görülməklə avtonəqliyyat vasitələri normal,
təhlükəsiz və fasiləsiz hərəkəti təmin olunur və olunmağa davam edir. Bugün günə bizim burada işləməyimizin ən birinci səbəbi olur ki, Allah şəhidlərimizə rəhmət eləsin. Onların sayəsində bu torpaqlarımızı aldıq. Bugün günə mən şəxsən fəxr edirəm ki, özümlə qürur duyuram ki, onların sayəsində bu torpaqlara biz zəhər basdıq. Bugün günə onların sayəsində biz buradayıq. Burada sərbəst işləyirik öz torpaqlarımızda. Rəhbərliyin tapşırığı odur ki, təminat yolları açıq olsun, heç bir çətinlik yaranmasın. Biz də bugün günə canla başla o işlərimizin öhdəsindən gəlirik. Boranlı, çovğunlu qış burada Murov silsiləsi, sərt aşırımlarla əhatə olunmuş, uca zirvələri buludlara dayanan dağlarla birgə təbiətin ahənginə qoşulur, yol olur. Bütün yolları isə Qarabağa apar.